Bizim pasientimiz bugünkü yumurtalığında yaranan onkoloji səbəbdən sonra əməliyyat olub və əməliyyat olmasına baxmayaraq burada olan metastazlar onurğa çana bölgəsinə və onurğa beyninə, baş beyninə yayılan metastazlar xəstənin ümumi durumunu biraz daha da dəyişdirib, belə deyək, ağrılara qarşı həssaslığı daha da artıb və hal-hazırda bizim üçün maraqlı olan bölmə xəstənin belindən çanağına və ayaqlara doğru yayılan ağrılardan ibarət olub. Onkoloji ağrılarda bizim ən çox istifadə etdiyimiz ağrı kəsici prosedurlardan biri olan tunelli epidural kateter prosedur bu gün icra etdik. Tunelli kateterin özəlliyi ondan ibarət ki, adi epidural katetrdən fərqli olaraq biz bunu aylarla saxlama şansımız var. Rentgen görüntüsü altında icra etdiyimiz üçün sinirlərinin onurğadan çıxdığı nöqtəyə doğru kateter yerləşdiyi üçün artıq biz hədəfi birbaşa vururuq. Biz L5, S1 aralığından iğnə ilə daxil olduq, görüntülərdən görürük. Epidural katetrimiz görürsünüz, 5-ci fəqərənin keçdi. 5-ci fəqərədən yuxarı 4-cü fəqərə, 4-cü fəqərədən sonra yuxarıya doğru 3-cü fəqərəyə qədər getdi bel fəqərəsinə və kontrast yayılımımız L1, L2, L3, 4, 5, 5 fəqərənin 5-ində ağrıdaşıyan sinirlərinin eyni vaxtda blokad etmiş olur artıq. Bu bizə tam şəkildə bu bağlı onkoloji səbəbdə yaranan ağrını aradan qaldırmağa kömək edir.